Axşamınız xeyir olsun. Mənim əziz, istəkli izləyicilərim, Xəzər axşamının gözəl izləyiciləri, xoş gördük hər birinizi. Necəsiz? Mən bilirəm, yaxşısınız. Bu dəqiqə hal-hazırda bilirəm ki, 100% ekran qarşısında bizi izləyirsiniz, bizi gözləyirsiniz. Əlbəttə ki, biz də bugün də həmişə olduğu kimi çalışacaq, zövqünüzü oxşayaq. Gözəl, nəğməli qonaqlarımız var, çox sevdiyiniz qonaqlar var. İstərdim ki, ilk öncə dəyərli sənətkarlarımıza salamlayım. Xoş gəlmişsiniz, Elşad. Var olun, gələn ayaqlarınız var olsun. Nə bilim, nə gözəl. Biz, belə deyim də, sizdən ruhlanırıq. Sizdən zövq alırıq. Həmişə var olasınız. Cabbar Musayev, bir gözəl alqışlar səslənsin. Eşq olsun, var olun. Gözəl Gülnarəmiz, Loğmanımız veriliş boyunca inşallah ki siz də öz məharətinizi mütləq ki göstərəcəksiniz. Və istərdim ki, mənim əzizlərim, vaxt itirmədən əlbəttə ki, gözəl, o dəyərli qonaqlarımızı təqdim etmək istərdim, dəvət etmək istəyirəm. Belə deyim, gözəl insan, gözəl aktyorumuz, əməkdar artist Rəhman Rəhmanov dəvət olunur. Səfa gətirmişsiniz, Rəhman müəllim, necəsiniz, biraz irəli gəlin. Görürəm, maşallah, yaxşısınız. Ümumiyyətlə, hər zaman sizi belə görmüşəm. Həqiqətən, Allahdan arzu edirəm ki, bax, bu üzünüzdəki bu çöhrəniz, bu gülüşünüz heç zaman əsli olmasın. Həmişə var olasınız, səhnəmizdən əsli olmayasınız. Elə sizə eşidək, bu təzə verilişimizə bir xeyir dualaq sizdən. Gönül xanım, mənə dəvət göndərəndə ki, bir verilişə gəlim sizin verilişə. Mən çox sevindim, çox sevindim. Çox sağ olun, təşəkkür. Çünki biz neçə illərin dostuyuq. Bəli, bəli. Mən çox sevinirəm ki, vaxtı ilə sən digər verilişlərində olmuşam. Aparcı olduğum verilişlərində olmuşam. Bu gün də təzə süftə eləyirsən verilişi, mən buradayam. Özəl gündə kimya da düşür. Ancaq dostlar, əzizlər, dəyərlilər. Bəli, bəli. O cümlədən də siz də, o deyərdim ki, o vərəqdəsiz də. Çox sağ olun. Həqiqətən çox səmimi etiraf edirəm. Sizi hamımız çox sevirəm. Sizin sənətiniz də, özünüz də gözəlsiniz. Can, təşəkkür edirəm. Bir dənə söz soruşum. Bax, gələndə bir kadr arxası bizə dediniz ki, mən Zəfəran musiqisi ilə gələcəm. Niyə Zəfəran? Bilirsiniz niyə? Əvvəla mən... Çünki o bir dənə mahnı bilirəm. O da Zəfərandır. Bir iki dəfə onu oxumuşam. Oxuya bilirsiniz özünüz? Yox, mən oxuyan deyiləm. Bir damcı... Yox, bilirəm, oxuya bilirəm. Ancaq Zəfəranı özü də aktyor kimi, bir var müğənni kimi oxumaq. Yox, aktyor kimi oxumaq, ona şiriklər vurmaq. Bir damcı aktyor kimi. Yox, o da... Olar, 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 bir damcı. Bir damcı musiqi var. Var, var, olacaq. Bir damcı. Mən oxuyan da öyrəm. Olsun. Tamaşaçılarda özür istəyəm. Əyala, əyala. Oxuyan gələcək. Gələcək. Süfrələrin bəzəyi şəfəqdəndir ləçəyi çöllərin bir qızı ellərin dalıqızı açılmış süfrələrdə geri görünən hər an Zəfəran, ay Zəfəran açılmış süfrələrdə geri görünən hər an Zəfəran, ay Zəfəran güləşim gülə dözüm Ateş sen odursan, paklamanın halvanın Nakşırsan dadısan, tam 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 Paklamanın halvanın Nakşırsan dadısan Lezzetinsen, koreyim, ehtirirsen Çöreyim, Zəfəran, ay Zəfəran
Ətini sən, ətini sən, çürəyim, zəfəran, ay zəfəran. Ləzəti sən, qırıyım, ətini sən, çürəyim, zəfəran, ay zəfəran. Ətini sən, qırıyım, ləzəti sən, çürəyim, zəfəran, ay zəfəran. İndi deyəcəm belə. Vallahi nə deyim, ay uşaqlar, görün necə gözəl alındı, necə o... Oxuya bilməyənlər var, ha, deyirlər, belə, özlərindən belə, yenə də oxuyacaq, amma mən inanın səmiyyətimə çox qəşək, təmiz, belə dürüst, valla, belə qəşək almışlar. Siz belə qiymət verirsiniz mənə. Yox, yox, çox qəşək, gəlin, yaxın gəlin. Valla, nə deyim, valla, söz taparmam, ay, əziz tamaşaçılar, necə idi? Mənim çox xoşuma gəldi, super. İndi istəyirəm bir yerdə, qəşək o... Gözəl, çox istedadlı evladımızı, elə belə deyərdim, evladlarınızı, ailə üzvlərimizi çağırardıq. Allah qorusun ilk öncə. Nə bilim, hər kəsin, hamımızın sevgisi Emilə çoxdur. Həddindən artıq çoxdur. Allah qorusun, yəni Allah onu, necə deyim, başa tam versin. Biz hər zaman, inanın ki, bir çıxışını ötürmürük. Şəxsən mən hər zaman izləyirəm Emili. Emil, o qədər, necə deyim, o qədər ürəklə, o qədər hər şey yüksək səviyyədə, o qədər hər şey qaydasındadır ki, bizə deyirəm ki, əvvəla öz qədrini bil, bir də ki, o istedadının qədrini bil. Və birlikdə dəvət eləyək. Alqışlarınızla gəlsin çox istedadlımız, əzizimiz, dəyərlimiz Emil Rəhmanov. Gerçekleri görüyorsun, beraber olamayız, benim gibi biliyorsun. Bir başka dünyanın insansın yavrucan, sen kendi dünyanın toprağında büyüyorsun. Hoş gelmişsiniz. Həmcə siz gələsiniz, Emir. Gəlişin bambaşqa bir hava yaradır. Həqiqətən, Sabrina qızımıza xoş gəlmişsiniz. Hər zaman, bax, belə gözəl, necə deyim, belə əhval rüqyada olasınız. Hər zaman, buyur sənə işidə bir tamaşaçılarımızla görüşün. Baş üstə. Əvvəla, bütün dünya Azərbaycanlıları salamlayıram. Və ekran qarşısında hal-hazırda vaxtını ayırıb bizə baxan insanları da salamlayıram və... Baxırlar, gözlərinə zəhmət verirlər, halal eləsin, halal eləsin. İzləyirlər, qaçırmayın, çox maraqlı verilişimiz olacaq. Buyur. Xeyirli olsun verilişimiz, çox gözəldi, özünüz kimi gözəldi. Nəyin yəndiniz, ifa ilə mi başlayaq, davam eləyək, yoxsa ürəyinizdən keçən nəsə musiqi varsa, buyurun həmən istisdi. Uzanıp kalçanın orta yerinde bir taşa gözümün yaşını üzüdürürüm isara doğru. Yapacak hiçbir şey yok, gönül bu sevmedi. Hem ağlıyorum hem çok ayıp, tek taraflı bitti. Bile dost lazım şimdi bana, bir kürek bir kayıp. Sulara düşe kaç şişe avut, yer gök kırmızı. Sövmesin gelmişine geçmişine ayıp sayıp. Düşer üstü akşamdan kalma sabah. Görmedim böyle bir kenar.
Bitti ihanetin ilacı yürek koca bir kara deli. Yapacak hiçbir şey yok, gönül bu sevdi. Hem anlıyorum hem çok ayıp, tek taraflı bitti. Birden dost lazım şimdi bana, bir kürek bir kayıp. Sularda düşe kaç şişe yahut yer gök kırmızı. Sövmedin gelmişine geçmişine ayıp sayıp. Düşer üstüme akşamdan kalma sabah yıldızı. Ah İstanbul. Görmedim böyle bir kenet. Geberiyorum aşkında. Kalmadı benden gururda eser. İstanbul, İstanbul olanım. Hiç görmedim. Çok sağ ol. Allah seni korusun. Ben bilmirəm, ben ne deyim, ne danışam. Bu ifanın karşısında valla insan bir aciz kalır, acizleşir. Heç bir söz tapa bilmirəm. Bir onu deyirəm ki, Allah seni korusun. Sen çok sağ ol. Ne güzel varsan, ne yaxşı varsan, valla ne bileyim, bambaşka bir insan, bir dalır, hayala dalır, ne bileyim, başka bir təəssürat yaranır insanda. Ve yine de isterdim ki, alkışlarınızla növbəti güzel hanım qonağımızı dəvət edeyim. Bu güzel hanım da çok ürəkli oxuyur, çok güzel istedadı var, çok şirin bir ifası var. Benim özümün de çok belə, elə ilk günden her zaman bakmışam, yani çok hoşuma gelip, yani herkesin sevimlisidir bu güzel hanım. Böyle deyim de ürəkli ifaçıdır. Bizim əzizimiz Zemfira İbrahimova.
hoş gelmişsin Zemfira. Güzel ana, güzel dost. Canım, her vaxtınız xeyir olsun. Bütün tamaşaçılarımızı salamlayırıq. Burada değerli sənətkarlarımızı Bəli. Salamlayıram. Değerli ansamblımızı salamlayıram. Sözün əsli mənasında Körüm xanım. Yenə də xariqələr yaratdınız. Canım, təşəkkür edirəm. Bax, görsən Emini uğurlamışıq. Bugün. Emini bugünlük uğuraya bilərsiniz. Bilmək olmaz, hələ dayan görək. Hələ. İnşallah, tək olsun, tək valla. Can, əlbəttə ki, zarafatdır. Sənin gəlişin gözəl sevgilədir, sevgilə dəvət etmişik. Səni işidək, yaşayın. Baş üstə. Hə? Həzin bir mahnı oxuyayım. Hə, ürəyin nə istəyir? Belə canlı da oxusan, belə nəcür oxusan qəbul olmuşsun. Baş üstə, baş üstə. Üstüm başım toz içinde, önüm arkam pas içinde, bu saçlarım pas içinde. Siz benim neden yandığımı nereden bileceksiniz? Siz benim nasıl yandığımı nereden bileceksiniz? Bir fidandım, evrildim, fırtınaydım, duruldum, yoruldum, çok yoruldum. Siz benim neler çektiğimi nereden bileceksiniz? Siz benim nasıl yandığımı nereden bileceksiniz? Taş duvarları yıkıp geldim, demirleri söküp geldim, hayatımı yıkıp geldim ey. Taş duvarları yıkıp geldim, demirleri söküp geldim, hayatımı yıkıp geldim ey. Siz benim nasıl yandığımı nereden bileceksiniz? Siz benim nasıl yandığımı nereden bileceksiniz? Yıldız söner şimdi, annem beni arar şimdi, sevdiğim var kanar şimdi. Siz benim niye içtiğimi nereden bileceksiniz? Siz benim niye içtiğimi nereden bileceksiniz? Bir pınardım, kan oldum, yol kenarı kan oldum, yandım ah ziyan oldum. Siz benim neden sustuğumu nereden bileceksiniz? Benim kime küstüğümü nereden bileceksiniz? Siz benim kime darıldığımı nereden bileceksiniz? Siz benim nasıl yandığımı nereden bileceksiniz?
göreceksiniz. Siz benim neler çektiğimi nereden bileceksiniz? Çok sağ ol Cemal, çok sağ ol. Bu mahnıya göre Emine xüsusi teşekkür ederim. Görürsen yine Emin. Yine Emin. Ahmet Kaya'nın güzel müziği. Alkışlıyorum. Gerçekten çok sağ ol Emin. Hiss olunur ki o kadar birbirinizi tamamlıyorsunuz ki. Elə sen davetimiz de belə təsadüf olmadı. Elə fikirləşdik ki qoy rahat olsun. Ve ne diyeyim Zeyma, o kadar... ürəkdən oxuyursan, o qədər belə mən doğrudan səni çox bəyənirəm. Səhniyə ilk gəlişin gündən hələ o vaxtı ATV kanalındaydı. Müsabiqə yarışma keçirilirdi. Hələ bax o vaxtdan sən mənim yadımdasan. Bir dəfə elə deyəcəm efirdə də özəl bir gündü idi. Dəvət eləmişdin məni. İnan Allah'a ki, müəyyən səbəblərdə mən gələ bilmədim. Həmən gecə, inanırsınız, Rəhman müəllim, inanın bir gün keçmədi. Səhəri gecəyə zəngim ki, az bacı, niyə gəlməmişdir? Dedim ki, can, mən izah elədim. Yəni, mən bunu niyə vurğuluyuram? Dostluqda da, yəni dost bildiyinə də, dost dediyinə də o özü diqqətsildir deyə, o qarşında olan insanlardan da diqqət gözləyirsən. Bu çox gözəldir. Bir daha xoş gəlmişsən. Çox sağ olun, xeyirli olsun. Mən bugün inanıram ki, çox maraqlı bir insanlar, bizə baxan tamaşaçılar, izləyicilərimiz istirahat edəcəklər, dincələcəklər, zövq alacaqlar. Ən əsası, Emil buradadır, canımız Emil, ürəyimiz Emil. Sən burada oxuyursan, o da yerində öz-özünə oxuyur. O da oxuyanda mən öz-özümü oxuyurdum. İnsan bütün vücudu ilə oxuyur, musiqidir başdan başa. Mən bayaq veriş başlamadan öncə, elə səhnə arxası gördüm, məşq edir. Deyirəm, bu qız nə qəşəng oxuyur, bu qız kimdir? Yəni, açıqı deyim ki, mən səni bu cür eşitməmişdim yaxından. Çox xoşuma gəldin, həqiqətən. Özün də qəşəngsən, səhniyə də yaraşırsan, qəşəng də oxuyursan. Daha Emilin həyat yoldaşına tər olmalıdır ki. Hə. Sənətkarlardan, yaşca böyük, sənətcə böyük sənətkarlardan. Bax, məni tanıyanlar bilir, Zeyma da bax, xəsiyyətimi bilir ki, xoşum gəlməyən şeyi tərifləmədən. Hə, yəni, mən yalanla niyə deyim, o belə suyunu, özüm yorularam, mən yalan nə qədər danım. Rəhman müəllim, yenə də var olun. Çox şadam sizi burada görməyimdən. Allah qorusun, bir daha, nə deyim? Sağ olun, çox sağ olun. Mən bugünə qədər düşmənim olmayıb. Can, onlar da bilməz, bəli. Amma məndən inciyən də olmayıb, amma mən incidiyim adam olub. Onu da mən ürəyimdə bağışlamışam. Ürəyin böyüklüyündür də bu. Allah qorusun sizi. Elə hamdan gözəl-gözəl ifa aldıq. Mən istəyərdim ki, bu yerdə bayaqdan baxır Elşad mənə. Deməli, necə ifa eləmişsinizsə, musiklər mənə baxır ki, bəlkə bizdə ifa eləyə bilər. Allah sizi qorusun. İnanın ki, yəni həmişə belə olmur da. Elə sizin o ifanızdan ilhamlanıb mənim əzizlərim, başda Cabbar müəllim olmaqla, Elşad şəkili, uşaqlar az sonra bir-bir Elşad, yəni təqdim edəyərik musiklərimizi, gözəl salistlərimizi var olasınız. Dedim, hə, Cabbar müəllimsiz olarmı? Allah qorusun, qəşəng-qəşəng, maşallah olsun. Cabbar müəllimsiz bir günümüz də olmasın inşallah. Belə, Elşad, gözəl bir deyirdin, nəsə bir hazırlamışsınız, bir gözəl kompozisiya hazırlamışsınız. Gəlsin, qəşəng.
Təzə başlamışdım il. Eşk olsun, eşk, var olan. Həqiqətən, yəni məni anlayar bütün ifaçılar, sənətkarlar, yəni musiqi, müşayiət, yəni sənətkarlarımız da belə deyək də, gözəl olanda, yaxşı olanda valla biz də ilhamlanırıq. Və istərdim ki, yenə də Emil, sən eşidərdik, çox istərdim ki, bu yaxında elə bizim əzizimiz Leylamızın verilişində də bir azan çəkdin, orada eşitmişdim mən. Ramazan günlərində çox istəyərdim, əgər mümkünsə, hə, çox istəyərdim. Yəni, o səsin qulağımızdan getməyib. Sabah qazanarsan, oğul. Subhanallahu alhamdulillahi ala ilaha illallah wallahu akbar. Allahu akbar, Allahu akbar. Allah. أشهد أن لا إله إلا الله أشهد أن لا إله إلا الله أشهد أن محمدا رسول أشهد أن محمدا رسول الله أشهد أن علي ولي الله أشهد Sabirin adam bayaqdan danışırıq, elə bəlkə eşidəsən.
Dışarıda beni dalgalar Dışarıda beni dalgalar gelir Duvarları yanar Sözlerin beni Yoksun yine varlığım sürünüyor. Sensizliğim bilinmiyor. Sen gittin gideni ellerim hep titriyor. Kalbim bu acıyı saklıyor.
sözü, sensin bu gönlümün yazı. Bakışlarına ne güzel öldürüyor beni nazım. Karda çam çiçek gibi, çölde yan yağmur gibi. Sevincimsin, mutlulukşun sana. Elbette ki teşekkürlerim var. İlk önce istəyirəm ki bu güzel saçıma göre, makyajıma göre dərin teşekkürümü bildirirəm Emil Qajiyev. Çok sağ ol Emil, öpürəm seni, elin var olsun. Bu güzel geyimime göre ise dərin teşekkürüm yalnız ve yalnız Çakçıks Moda Evi kimi tanınan Vəkilova Moda Evine dərin teşekkürümü bildirirəm. Gözəlim Gülə Hanım, əzizimiz, çox minnətdaram bu gözəlliyi bax bizlərə bəxş etdiyinizə görə. Və ilk öncə istəyirəm ki, Gülə Hanım, bu gözəl zövqünə görə, bu gözəl keyfiyyətə görə bir sözlə nömrə bir olan Çakçıks Moda Evi Gülə Vəkilova. Çox minnətdaram. Yalan nə deyim, hara geçsək belə, hardan gəlsək belə, yenə də sonda Çakçıks Moda Evindən Gülə Vəkilovadan yoxdur. Öpürəm sizi, var olan. Çox minnətdaram. Çox sağ olun. Rəhman bəyim, sizin sizdən danışaq, biraz söhbət eləyək. Yəni, eşitdiyimə görə, bildiyimə görə, daha doğrusu, çox uzun illərə təsadüf edir ki, Abdullah Şaiq adına kukla teatrında çalışırsınız, yenə də hal-hazırda da oradasınız, elə mi? Bəli, orada, bəli, 48 ildir. Ay, maşallah, 48 il, maşallah olsun. Ümumiyyətlə, çox qəribədir. Heç olubmu başqa teatr dəvət almağınız, dəvət olunubmu, belə bir şeylər olub? Bəli, olub. Əlbəttə, iki dəfə Milli Dram Teatrına dəvət almışam. Biri, Allah rəhmət etsin, dünyalarını dəyişiblər. Böyük sənətkarımız Həsən Ağa Turabov orada direktor olanda ondan dəvət almışam. Bədii filmə çəkilmişik bir yerdə Həsən Ağa müəllimlə. Tərəf müqabilə olmuşam. Elə kino studiyada, pavilyonun birində studiyada dedi ki, gəl də teatra, götürək səni işə. Dedim, Həsən müəllim, mən kukla teatrında işləyəm. Deyirə, bilirik də, gəl, dedim, yox, mən nedir. Sonra Allah rəhmət etsin, Əlapas Qədirov mənə dəvət elədi, o direktor olandı orada. İki dəfə də dəvət olunmuşam Musiqili Komediya Teatrına. Biri Həzbaba Bağırov direktor olanda dəvət edib məni, biri də Siyavuş Aslan rəhmətli bədii rəhbər olanda mənə dəvət elədi. Mən gedmədim. Yəni, maşallah, heç birisində gedmədim. Yox, mən kukla teatrına sadiq qalmışam. Can, bu illər boyu, 16 yaşında orada işləyirəm. Bugünə qədər də oradayam. İndi Allah Taala nə qədər ömür veribsə, nə qədər imkan varsa mən işləyəcəm orada. Mən, düzdür, böyük tamaşaçılara da xidmət edirəm. Televiziyada yumoristik verilişlərdə çoxdan da xidmət edirəm. Neçə-neçə Cəfər Cabbarlı adına kino studiyanın bədii filmlərinə çəkilmişəm, Sovet dövründən bu yana. Və düzdür, bu böyüklər üçündür xidmət eləmişəm, amma mənim əsas işim balacalarla. Rəhman baba onlara nağıl danışır həmişəm. Maşallah, ay Allah. Bəli, bugünə qədər. Siz inanın ki, mənim 48 ildə indi mənim tamaşalarıma özləri gələnlər
balaca uşaq olaraq. İndi mənim tamaşalarıma nəvələrin gətirirlər. Allahdan bir arzum var ki, nəticələrin gətirsinlər. O qədər ömür qismət olsun. İnşallah, inşallah. İndi anladım ki, o balacaların sevgisindən ayrılmaq qeyri-mümkündür. Qeyri-mümkündür. Elə böyük sevgidir ki o. Allah sizi qorusun, Rəhman müəllim. Və Emin, bildiyimizə görə bir sürprizim var. Hə, var. Var. Namə yazmış. Bir şeir oxumaq istəyirəm. Can. Həyat yoldaşım üçün. Ona əsr olunmuş bir şeir. Hə, inşallah, yəqin xoşuna gələr. Gəlməz olur mu? Buradan gəlmək mümkün deyə. Tibim oyda. Hər dəfə ağlıma gələndə adın. Hər dəfə ağlıma gələndə adın. Deyirdim ki, yəqin daha bezmisən. Hərdən deyirəm ki, Allah, bu qadın bu qədər əzaba necə dözmüsən? Qadın möhkəmliyi, qadın möhkəmliyi tapmışam səndə. Yaxşı ki, səninlə ömür sürmüşəm. Hər dəfə ölümdən geri dönəndə başımın üstündə səni görmüşəm. Yuxudan ayıldım mən birdən-birə. Sən məni anladın bizə baxışla. Yuxudan ayıldım mən birdən-birə. Sən məni anladın bizə baxışla. Sənə yaşatdığım hər şeyə görə Allah xatirinə məni bağışla. Allah xatirinə məni bağışla. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Bağışlıysan ya, yox. Çox təşəkkür edirəm. Can, kövrəldim. Həqiqətən gözüm doldu. Allah sizi ayırmasın. Çox sağ olun. Bir ömür birlikdə olasınız. Həqiqətən. Sabrina xanım böyük ürəyi olan bir xanımdır. Çox düz deyirsəm. Yəni hər nə bilim hər həyat yoldaşında bu bağlılıq, bu möhkəm, bu qədər sevgi yəni birləşmir, olmur. Çox sağ ol. Var ol. Mən bir necə deyim, qadın kimi, xanım kimi sənə təşəkkür edirəm. Sağ olasan, var olasan. Bir yerdə ifanız mümkünmü? Əlbəttə, əlbəttə. Könül xanım, bir söz deyim, ondan sonra ifa eləsinlər. Mən Sabrina'nı, mən Səbiş deyirəm ona. Can, elə Səbişi doğrudan çox istəyirəm. Onun atası yoxdur, yəni rəhmətə gedib, dünyasının dəyişim vaxtı ilə yaxşı kişilərin biri olub. Onun atası özü deyir ki, atamsan sən mənim. Və bugün mən fəxr edirəm ki, bu cür mənim gözəl balam, gözəl qızım var ki, Emili də düz yola çəkir. Emilin də üstündə böyük zəhməti var. Baxmayaraq ki, Emildən yaşda kiçikdir. Biz onu, bizim ailəmiz o qədər istəyir. Belə o diləsi döyür də, gərək gözlə kənardan baxasız görəsiniz. Allah onu var eləsin. Bəli, Allah bunları xoşbəxt eləsin. Amin inşallah. Bəzən o gücü, çox üzr istəyirəm ki, bəzən o gücü mən elə ata dediyim insandan alıram. Çünki o qədər gözəl insandır ki, o qədər gözəl insandır. Yəni, Allah korusun. Nə bilim, kəşkə hər kəsə belə qaynata qismət olsun. Doğrudan da. Amin. Sevginiz əbədi olsun. Allah korusun. Var eləsin sizləri. Buyurun, bir gözəl ifa gəlsin. İkisini.
dudağımdan düşürdüm gece. Çok güzel mahnıydı. Çok güzel hanım. Güzel çok sağ olsun İlhame Hanım. Bir dilemek lazımdı uşaqlar. Çok güzel musiqi ve güzel ifa. Her şey tamamlayırdı birbirini. Benim bacım olan İlhame Hanım'dır kızı. O yazıp buradan salamlayırıq ve minnettarım. Çok sağ olsun. Allah razı olsun. Böyle ben Zemfira istedim senin ifan. Seslensin bayaktan. Ürün ne istedir ifa ile? Bir an görmeseydim seni, kalben sevmeseydim seni, hicran nedir bilmezdim. Niye sevip küsüp gittin, indi nedir arzuda? Siz açmış kederim, tez açmış bir gün çetey, zarif etrine heyran. Tez açmış bir
sana heyran. Hamı diğer gözlerine yaransan mehriman. Sevdim seni ilk baharda, eşkime şahit zaman. Yaranmışsan mehriman. Sevdim seni ilkbaharda, eşkime şahit zaman. Eşkime şahit zaman. Eşkime şahit şahit gözlerin bulut kimi sellerini akıtar. Gözlerin bulut kimi sellerini akıtar. Yersiz mum küsür dağlar boyda da bular. Dağlar boyda da bular. Gözlerin bulut kimi sellerini akıtar. Gözlerin bulut kimi sellerini akıtar. Yersiz mum küsür dağlar boyda da bular. Dağlar boyda da bular. Küneyi öyle derem tellerini dağlar. Tellerini dağlar. Küneyi öyle derem tellerini dağlar. Tellerini dağlar. Bin dümenden küs gönül. Yersiz umut küskünüm, dağlar boyda dağlar. İndi benden küskünüm, indi benden küskünüm. Yersiz umut küskünüm, dağlar boyda sensiz yaşayabilirim.
Çok sağ ol. Az gelsen öpün bir geçecek geçecek. Bir güzel alkışlayarsa üreyden. Var olun. Ay zaman. Sesine sağ ol. Güzel. Her zaman böyle. Var olasın. Sesine kurban. Sesine heyran. O kadar geçenki okuyorsan. Değerli musikçilerimize derin teşekkür ederim. Her güzel ifaçının arkasında değerli musikçiler diyanır. Onlara derin teşekkür ediyorum. Minnettarım. Çok sağ olun. Kör hanım. El okudun ki ben de cuşa geldim. Var olun. Və əlbəttə ki, heç ayrılmaq istəmirəm, inanın sizdən, heç ayrılmaq istəmirəm. Və əlbəttə ki, verilişimizin belə axırıncı məqamlarıdır. Bizim çox gözəl bir adət ənənəmiz var. Yəni, bunu belə arzu etmişik. Bütün gözəl sənətkarların həmişə əl izlərini biz yadigar saxlayırıq. Canlar olasın. Yəni, o cümlədən... İndi necə saxlayırıq, gəlsinlər, görək. Gəlin, gəlin uşaqlar. Deməli, bu birini sizə nümunə olaraq, Rəhman müəllim, ay sağ ol. Möhkəm əlinizi, yəni o izi burada salsın iz. Gəlin belə, elə siz belə dedin, siz də. Deməli, hər əlinizin var. Bax, bu əsrlər boyu bu qalacaq. Rəhman müəllim, qəşəyən, ay sağ ol, bir də kömək edeyim bizə. Bax belə. Siz özünüz üçün belə. Alındı. Alındı mı? Ay, sağ ol. Göstərin. Bu da mənim. Göstərin. Sən möhkəm basın. Ay, sağ ol. Canım. Belə Sonda Bir daha təşəkkür edirəm Emil Çox sağ ol, var olasan Siz çox sağ olun Dəvət elədiniz bizi vallahi Allah sizdən razı olsun Uzun ömürlü olsun verilişiniz Daha da Getdikcə daha da böyüsün, daha da auditoriyada böyüsün. İnşallah gələn, üzümüzə gələn vaxtlarda, devirlərdə tamaşaçılar üçün də kulis olsun. İnşallah, fikrimiz var, həqiqətən fikrimiz var. İnşallah. Çox böyük təşəkkürüm var sizlərə ilə, hər birinizə çox sağ olun. Mən dönə-dönə təşəkkür edirəm ki, gəldiniz. Həqiqətən, ümumiyyətlə, mən sevirdim sizi. İnanın, Zeyma səni, Emil, həqiqətən Rəhman müəllim, var olun, Sabrinam, səni burada mən demək olar ki, kəşf elədim. Yəni, bu sevgimiz sonsuzdur sizə və hər zamanda sevgi ilə hazırıq qarşılamağa, verilişimizin, bax belə, qapısı, bacası, ürəyinizə sizə açıqdır hər zaman. Nə zaman istəsəniz qulluğunuzda hazırıq, qonağımız ola bilərsiniz. Və indi gəlin mərkəzə, qəşən-qəşən istəyirəm gözəl bir ifalarınızla verilişimizi sona çatdıraq. Əlbəttə, bu gözəl verilişdə ürək sözümüzü deməsək olmaz. Sonda demək istərdim ki, ürək vurur, sahat vurur. Hər ikisi oxşar səsdir, hər ikisi zaman qovur, hər ikisi tələsəndir. Hər ikisi birdən yatır, sanki ömür sona çatır. Kimisi öz ürəyini, kimisi saatin satır. Biri Tanrı yaratdığı, biri insan zəkasıdır. Nə qədər ki dünya vardır, hər ikisi vurasıdır. Allahdan bir arzum var, əziz tamaşaçılar. Ürəkləriniz daim vursun. Saatlarınız vurmasa da olar. Dünya güzel dünyadır. Dünya bizim dünyadır. Dünya güzel dünyadır. Ayşe. Dünya bizim dünyadır.
Sen haberin yok.